Təkəli, Qasımlı və Algit kəndlərində olan içməli su problemi demək olar həllini tapır. Yerli hakimiyyət bu kəndlərə su borusunun çəkilməsi üçün 2013-cü il büdcəsindən pul ayırıb. Kənd sakinləri bu faktı müsbət qarşılayırlar. Çünki hələ də duz dadı verən quyu suylarından istifadə edirlər. Kaçat su içirdi, yenə kimi. Nə alayım, qoruyun altında duzlu da böyrəyimizə daşıyır, qum gəlir, nə bilim, hər bir şərait gəlir. Yaxşı olar, su olar, qaz olar, hər bir şərait olar. Miqyaslı layihəni həyata keçirmək məqsədi ilə Algit kəndinə 140 min, Qasımlıya 77 min, Təkəliyə isə 234 min lari ayrılıb. Yerli özünə idarənin nümayəndələri deyirlər ki, 3 kənddə 17 kilometrlik boru xətti dəyişdiriləcək. Təkəldə dəyişdiriləcək su sisteminin uzunluğu 7514 metrdir. Həyəlik 4700 metri dəyişdirilib. Bu layihə vasitəsilə Qaçağan su hövzəsindən 2 hovuza, Qasımlı və Algitə su veriləcək ki, sonra hovuzlardan kənd əhalisi su ilə təmin olunacaq. Qasımlıda həyata keçiriləcək layihə hazırdır, lakin işə yaxın günlərdə başlayacaq. Rehabilitasiya işlərini tenderdə qalib gəlmiş Ekspres Servis 2008 kampaniyası həyata keçirir. Kampaniya əməkdaşlarının sözlərinə görə layihə üzərində işləməyə sentyabrın birindən başlayıblar. Bizim işimizdə yerli hakimiyyət dəstək verir, amma bir problemimiz var, kəndlərdə küçələrin dar olmasıdır. Küçələr gen olmadığına görə texnikamızı yerləşdirməkdə çətinlik çəkirik. 451 minlik layihə sona çatar çatmaz oktyabr ayından Qasımlı, Algit və Təkəli sakinlərinə içməli su veriləcək. Marneuli munisipalitetində qaçqınların qeydiyyata alınması sona çatdı. Qeydiyyat işlərini Qaçqın və Məcburi Köçkünlər Nazirliyi həyata keçirirdi. Məsələ ilə bağlı Marneulinin Səhiyyə, Sosial Təmin, Qaçqın və Məcburi Köçkünlər Xidmətinin rəhbəri məlumat verdi. 1193 nəfər qeydiyyata alındı. Bölgələrdən Sama Çablo, Saçxeri, Abxaziyadan, qaçqınlardan yeni doğulan körpəyə 400 lari hədiyə veririk. Evdən rəhmətə gedən olarsa 250 lari yaz xərci verilir. Ailənin hər üzvü ayda 28 lari yardım alır. 3 nəfər qeydiyyata müxtəlif səbəblərdən gecikdi. Onlar yanvara dək nazirlikdə qeydiyyat oluna bilərlər. Biz 30 ölkə eyni zamanda Dünyanı Təmizləyək kampaniyasının təmizləmə aksiyasında iştirak edir. Bu ölkələr sırasında Gürcüstan da daxildir. Həmin aksiya Marneulidə və bir neçə kəndlərdə də keçirildi. Aksiyada yerli sakinlər, gənclər və kommunal xidmətin nümayəndələri də iştirak etdilər. Qeyd olunan aksiya Marneulidə İsveçrə Beynəlxalq İnkişaf Agentliyi SIDA-nın maliyyə dəstəyi ilə keçirilir. Gürcüstanda əsasən Marneuli, Bolnisi və Tetrisxaru rayonlarında bu layihə həyata keçirilir. Dünən Bolnisi-də, bu gün isə Marneuli-də bu aksiyanı aparırıq. Əhalinin özü, kommunal xidmət və gənclər də çox aktiv olaraq bura qoşulublar. Belə aksiya ilk dəfə keçirilmir. Bu gənclər davamlı olaraq aksiyalarda iştirak edirlər. Bu ərazidən əlavə başqa bir neçə kəndlərdə də təmizlik işləri aparılacaq. Bugün mən və mənim dostlarım təmizlik aksiyasına qoşulmuşuq. Biz belə aksiyada ilk dəfə deyil, artıq 3 ildir iştirak edirik. Bütün dostlarımızı, gənclərdə dəvət edirik ki, iştirak etsinlər.